Çoxları üçün bu gözəl kristaldır. Almaz üzrə ekspertlər üçün isə bu əsrin tapıntısıdır. Bu nəhəng brilliant New York'un Sotheby hərracına keçən həftə gətirilib. Bostvana şaxtasında aşkar edilən almaza Bostvana dilində bizim işıq adı verilib. Bu, misilsiz gözəlliyə malik bir daşdır. Yəni, inanılmazdır. 1100 karata yaxın olan bu brilliantın uzunluğu 6,5, eni 5,6, hündürlüyü isə 40 mm'dir. Buna baxın, bu qeyri-adi bir şeydir. Bunun ölçüsünə inanmaq belə çətindir. Brilliant olduqca yüksək keyfiyyətə malikdir və çox şəffafdır. Bu, dünyada ən yüksək səviyyədə cilallanmış brilliant daşı ola bilər. Bu daş inanılmaz dərəcədə gözəldir. Təsəvvür edin ki, bunu kəsdikdə nə qədər qeyri-adi daşlar alına bilər. Ölçüsünə gəldikdə isə bu, tapıntılar arasında ən böyük brilliant deyil. 1905-ci ildə Cənubi Afrikada bizim işıqdan 3 dəfə böyük brilliant tapılıb. Həmin daş bir neçə hissəyə bölünüb. Bu daşların ən böyüyü Britaniya şahzadəsinin tacını bəzəyir. Vaşinqtondan Nərminə Cəlal qızı, Amerikanın səsi.